Hər vaxtınız xeyir, əziz izləyicilər, hər birinizi salamlayıram. Bugünlərim Ağcabədi rayonunun hansısa bir marketindən adın çəkmirəm ki, lazım deyil. Bu şokolatı almışam. Buyurun, baba, şokolatın içindən çıxan çağırışsız qonaqdır, baxa bilirsiniz. Bu cür şokolatların içindən çıxan həşərətlərdir. Bu hansı firmadır? Onun üstündə oxuyun bir dəqiq. Deməli Oreo bar, heç adı da məlum deyil. Mən bilmirəm bu hara adıdır, hara firmasıdır. Xahiş edirəm aidiyyatı qurumlardan, aidiyyatı orqanlardan bu işlərə kim baxırsa, buranın bu şokoladın çıxan firmadır, şirkət də haradır bilmirəm. Onu yerindəcə yoxlasınlar. Və bu, belə deyək də, viruslara son qoysunlar. Bu, bütün millətin pis və vaxtda yaşamasına baxmayaraq, belə qılqurtda yedirtməkləri vallahi düzgün deyil. Xahiş edirəm sizlərdən, bunu görənlər hər birinizdə yayın ki, belə qurtlar yeyilməsin. Sağ olun.